Salam, Bakı şəhəri Xətai rayonu 24 sayda tam orta məktəbinin fizika müəllimi Bağırova Aynürə. Çox qədimlərdə insanlar cisimləri bir-birinə sürtər və sürtünən yerə quru çöplər yaxınlaşdırmaqla od əldə edərdilər. Düşünək, çöplər nədən alışır? Çöpləri alovlandıran hansı enerjidir? Başqa bir misal, mis məftili eyni yerdən dəfələrlə qatlayıb düzəldək. Bu zaman həmin yerin bir qədər qalınlaşdığını və eyni zamanda xeyli qızdığını müşahidə edəcəyik. Məftilin qatlanan yerinin qalınlaşmasının və qızmasının səbəbi nədir? Bugünkü dərsimizdə biz bu kimi maraqlı hadisələrin mahiyyətini anlamağa çalışacağıq. Dərsimizin mövzusu daxili enerji. Araşdırma 1. Mexaniki enerji hara yox oldu? Təcizat, təxminən diametri 6-8 cm olan kürələr, metal lövhə, elektron termometr. İşin gedişi. Kürə və lövhənin temperaturlarını ölçüb qeyd edək. Toqquşmadan əvvəl kürənin temperaturu 15 dərəcə Selsi, lövhənin temperaturu 15 dərəcə Selsi. Lövhəni döşəmədə yerləşdirib və kürəni 1,5 metr hündürlüyündən onun üzərinə sərbəst buraxaq. Kürə lövhənin səthinə düşüb dayanır. Bu zaman onların qarşılıqlı təsirindən sonrakı temperaturlarını ölçüb cədvələ qeyd edək. Toqquşmadan sonra kürənin temperaturu 23 dərəcə Selsi, lövhənin temperaturu 23 dərəcə Selsi. Kürənin formasında dəyişiklik baş verməsinə diqqət yetirək. Göründüyü kimi kürə deformasiya edib, əzilib. Aşağıdakı suallara cavab verməyə çalışaq. Sərbəst düşmə halında kürədə hansı enerji çevrilməsi baş verir? Cismi yuxarı qaldırıb saxladıqda o potensial enerji alır. Kürə sərbəst buraxıldıqda onun döşəmədən olan hündürlüyü tədricən azalır, lakin sürəti artır. Kürənin potensial enerjisi azalır, kinetik enerjisi artır. Kürənin döşəmədəki lövhəyə zərbə anında bütün mexaniki enerjisi kinetik enerjiyə çevrilir. Digər sual. Kürə lövhəyə dəyib dayandıqdan sonra kürənin mexaniki enerjisində hansı dəyişiklik baş verdi? Lövhəyə dəydikdə plastilin kürə ona yapışaraq tərpənməz qaldı. Deməli, kürə həm potensial, həm də kinetik enerjisini itirdi. Mexaniki enerji itdi. Mexaniki enerjinin itməsi mexaniki enerjinin saxlama qanununa ziddir. Enerji itməməlidir. Mexaniki enerji hara yox oldu? Doğrudanmı enerji itdi? Əlbəttə ki, yox. Lövhəyə zərblə dəyərək onun səthinə yapışan plastilin, kürənin molekulları həyəcanlanır. Bu kürənin deformasiya etməsi və temperaturunun yüksəlməsi ilə müşahidə olunur. Temperaturun yüksəlməsi molekulların orta kinetik enerjilərinin artması, deformasiya isə molekullararası məsafələrin və qarşılıqlı təsirin dəyişməsi deməkdir. Beləliklə, plastilin kürənin mexaniki enerjisi birdəfəlik itmir. O, daxili enerjiyə çevrilir. Bununla da daxili enerji anlayışı ortalığa çıxır. Daxili enerji cismi təşkil edən molekulların kinetik və qarşılıqlı təsirinin potensial enerjilərinin cəmidir. Daxili enerji U hərfi ilə işarə edilir və beynəlxalq sistemdə vahidi 1 joule-dur. Cisim eyni vaxtda həm daxili, həm də mexaniki enerjiyə malik ola bilər. Bu iki enerji birlikdə tam enerji adlanır. Cismin tam enerjisi onun mexaniki və daxili enerjisinin cəmidir. Tam enerji bərabərdir Y mexaniki enerji üstəgəl U daxili enerji bərabərdir Y kinetik üstəgəl Y potensial üstəgəl U daxili enerji. İndi isə gəlin daxili enerjinin nədən asılı olduğunu öyrənək. Daxili enerji nədən asılıdır? Daxili enerji cismin temperaturundan asılıdır. Molekulların hərəkət sürəti nə qədər böyük olarsa, cismin temperaturu da bir o qədər yüksək olar. Temperatur yüksəldikdə cismin daxili enerjisi artır, temperatur aşağı düşdükdə cismin daxili enerjisi azalır. Daxili enerji cismin aqreqat halından asılıdır. Bərk, maye və qaz hallarında cismin molekulları həm istilik hərəkətinin xarakterinə, həm də aralarındakı məsafəyə görə fərqlənir. Bu səbəbdən molekulların həm orta kinetik enerjisi, həm də qarşılıqlı təsirinin potensial enerjisi fərqlənir. Daxili enerji cismin kütləsindən asılıdır. Cismin kütləsini ondakı bütün molekulların ümumi kütləsi təşkil edir. Daxili enerji cismi təşkil edən bütün molekulların orta kinetik və potensial enerjilərin cəmindən ibarət olduğuna görə, digər bərabər şəraitdə kütləsi böyük olan cismin daxili enerjisi də böyükdür.
Beləliklə, biz bugün daxili enerji anlayışı ilə tanış olduq. Daxili enerjinin cismi təşkil edən molekulların kinetik və potensial enerjilərinin cəmi olduğunu başa düşdük. Cismi təşkil edən molekulların kinetik enerjisini dəyişmək üçün cismi qızdırmaq, molekulların potensial enerjisini dəyişmək üçün isə cismi deformasiya etdirmək kifayətdir. Bu zaman daxili enerji dəyişəcək. Mis məftili eyni yerdən dəfələrlə qatlayıb düzəltdikdə, onun qızması daxili enerjinin artması səbəbindən baş verir. Çox qədimlərdə insanların cisimləri bir-birinə sürtərək od əldə etməsinin səbəbi də daxili enerjinin artmasıdır. Temperatur yüksəlir, quru çöplər alışır, od yaranır. Beləliklə, dərsimizin əvvəlində qoyulan hadisələrin mahiyyətini anlamış olduq. Dəfələrlə qatlanan məftilin qızmasının səbəbi daxili enerjinin artmasıdır. Dərsimiz sona çatdı. Sağ olun.